mənim oğlum vətən uğrunda həlak oldu. Bir-birinin ananın qədrini bilən idi. Bizə deməmiş o getdi. Vətən uğrunda həlak oldu. Nə deyim? Danışamıram, vallahi kim deyim? Həsən Məmmədli. Vətən uğrunda müharibə başladıqda qələm tutan əlinə silah alan, tarix yazan tarix müəllimi. O, Odlar Yurdu Universitetində təhsil alıb, yaşadığı rayonda direktor müavini işləyirmiş. Hərbi səfərbərliklə döyüşə gedib, Qubadlı, Cəbrayıl, Laçın uğrunda gedən döyüşlərdə iştirak edib. Noyabr ayının 5-də Laçın istiqamətində gedən döyüşlərdə Güləbir yaxınlığındakı yüksəklikdə aldıqları düşmən postunda bayraq sancıb, Və şanlı Azərbaycan bayrağının sancıldığı hissəni daşlarla bərkidərkən, yaxınlığına düşən münamiyyut zərbəsi nəticəsində şəhadətə yüksəlib. İndi isə ailəsinin sadəcə bir istəyi var. Çalışdığı, tədris verdiyi həmin məktəbə onun adı verilsin. Həsənova Günlar Qəhrəman qızı, Şəhid Məmmədli Həsənin bacısıyam. Qardaşım 1985-ci il təvəllüdü, anadan olmuşdu, bu kətdən anadan olub, boya başa çatdı. Qardaşım 2001-ci ilə birinci sinifə getdi. Məktəbi, orta məktəbi oxuduğu müddətcə əla qiymətlərlə bitirdi. 10-11-ci sinifi Samux rayonu Qarabağlılar kəndində başa vurdu. Odlar Yurdu Universitetinə qəbul oldu 2002-ci ildə. Odlar Yurdu Universitetini bitirdikdən sonra Həsən çağırış, məhkəmat tərəfindən çağırışla əskəriyə yollandı. Beyləqanda xidmətdə oldu. Ondan sonra Ağcabədinin Qiyamədlini kəndinə gəldi. O kətdə əskərliyini başa vurdu. Bir il ali təhsilli olduğuna görə Həsən bir il orada əskərini başa vurdu və kəndə geri qayıtdı. Həsən kəndə geri qayıdandan sonra öz üzərində işləyərək Samux rayon Çobanadağlı kəndinə direktor üzrə 2-0 direktor müavini seçildi. 2 il o məktəbdə işlədi. Kiçidən böyüyə hamının kənddə rəğbətini qazandı. Uşaqların ən böyük sevimli müəllimlərinə çevrildi. Qardaşım haqqında çox sözlər danışa bilərəm, çox sözlər deyə bilərəm. Qardaşımla qürur duyuram. Qürur mənbəyimdir Həsən mənim. Həsən sentyabr ayının 21-i günü saat 8-7 radələr olardı. Evə çəri keçərək dedi ki, mən məktəbə gedirəm. Məktəbə getdi və saat 11 radələr olardı 21-i günü. Qonşulardan xəbər gəldi ki, Həsəni könüllü hərbi hissəyə aparıblar. Arxası ilə getdim, dedilər ki, artıq görüş yoxdur. Qardaşımla heç bir görüşü əldə eləyə bilmədim. Həsəndən zəhlər gəlirdi, tez-tez zəhlər gəlirdi. Göranboyun Buzlu kəndində oldu. Ondan sonra Göranboyun Buzlu kəndindən sonra Cəbrayılda, Qubadlıda, Laçın istiqamətində ağır döyüşlərdə qardaşım iştirak elədi. Laçında olanda ayın 3-ü günü, Qubadlıda 3-ü günü. Zəh vurdu ki, artıq hər şey yaxşıdır, qələbə bizimlədir, irəliyə gedirik. Mən nə bilirdim ki, bu zəng Həsənin axırıncı zəngi idi. Mənə ümidlər verdi ki, Şuşanın alınmasını birinci sənə zəng eləyəcəm. Şuşa alındı, Həsəndən heç bir zəng gəlmədi. Maraqlandım hər ilə, komandirlərlə, əskərlərlə. Dedilər ki, qardaşın noyabrın 5-i günü şəhid olub. 3-ü günü bizlə danışıb, evindən axırıncı zəngi. 5-i günü erməni postuna daxil olaraq, erməni postundan çıxarsan, qardaşım şəhid olub. Həsən ailənin kiçiyi idi. Kiçik olmağına baxma, Həsəndən hamımız məsləhət alırdıq. Həsən bizim məsləhət yerimiz idi. Qürur duyuram Həsəndən. Mən Həsən fəxr edirəm ki, Həsənin bacısıyam. Mənim qardaşım qızıl qələmini yerə qoyaraq, qanını, canını, 26 yaşını torpaq uğrunda qurban verdi. Biz ona görə ailəmin adından da xahiş edirəm prezidentimdən. Həsənin adını məktəbin əbədiləşdirilməsində bizə kömək etsin. Biz dəfələrlə icra hakimiyyətində olmuşuq. Bu barədə dəfələrlə olmuşuq ki, qardaşımın adının məktəbə verilməsini istəyirik. Bizə ən azı 2 ordenin olunmasını tövsiyə verirlər ki, 2 ordeni olsun, qardaşının adı Məmmədli Həsənin adı ondan sonra məktəbə verilsin. Mənim qardaşımın 5 dənə medalı var, ordeni yoxdur.
Qubadlı, Cəbrayıl, Laçın, İgidlik, Vətən uğrunda. Veriblərmi sizdədir mi hal-hazırda? Yox, hal-hazırda bizdə deyirlər, deyirlər üzərində işləyirik, verəcəyik. Peşin də adını özüm prezidentin əmrindən baxmışam, hamısının da adı var. Şəxsən məktəbin biz istəyirik ki, bizim ən böyük prezidentindən biz heç nə istəmirik. Biz bir dənə şey istəyirik, qardaşımızın adı, müəllim adı, hansı məktəbdən gedirsə də, qələmini yerə qoyubsa da o məktəb adını verilsin. Qazilərə Allahdan şəfa diləyirəm. Şəhid analarının, bacılarının biz çəkdiyimiz çox ağır bir dərddir. Heç bir anaya, bacıya, qardaş itkisi qismət eləməsin. Şəxsən mən öz adımdan deyirəm, mənim üçün çətindir. Bizim ailəmiz üçün həsənsiz yaşamaq bu həyatda bizə bir zindan, bir zülümdür. Mən sözlə, cümlələrlə deyə bilmirəm. Həsənin varlığını hər saniyə axtarırıq. Keşkə mənim qardaşım geri qaydaydı. Keşkə. Mən yenə də fəxr edirəm. Mənim qardaşım ən böyük zirvədədir. Şəhidlər ölməz. Bütün şəhidlərin analarının, bacılarının ailəsinin qarşısında baş əyirəm. Mən Məmməzadə İldamət Xəliqoğlu, 1994-cü təvəllüd. Özüm Cəbrayıl, Qubadlı, Laçın istiqamətində döyüşdə iştirak olmuşam. Şəhidimizin döyüş yoldaşı, yəni elə ilk addımlarımız bir yerdə başlayıb. 21 sentyabrda səfərbərliklə əmr verməklə bir yerdə getmişik. Məmmədli Həsənlə bir yerdə getmişik, axıra kimi bir yerdə olmuşuq. Cəbrayıl, Qubadlı, Laçın istiqamətində döyüş tapşırığını yerinə yetirdi və Laçında döyüş tapşırığını yerinə yetirərkən Məmmədli Həsən döyüş yoldaşımız şəhidliyə uzaldı. Döyüşdə olmuşuq. Cəbrayıldə yaxşı uğurlu döyüşlərimiz keçib, yəni çətinliklər olmayıb. Hamımız fəxrlə, qürurlə bir yumruq kimi yəni döyüşmüşük, həvəslə getmişik. Bizim şəhid Məmmədli Həsən özü həm müəllim olaraq məktəbdə işləyərək biz onu müəllim kimi görürdük. Bizim düzdür, yaşda məndən balaca da olsa bir böyük kimi görürdük, müəllim kimi savadlı insan idi, çox savadı var idi. Hər bir suala cavabı tapırdı, hər bir sualın cavabını bilirdi. Və bizim fəxrimiz olub. Nəinki bizim müharibədə, döyüşdə yox, tək orada yox, yəni Azərbaycan bölgəsində, burada, rayonda, məktəbdə hamının fəxri olubdu. Və axırıncı son günü 4 noyabrda mənim elə ad günüm idi, elə Məmmədli Həsən təbrik elədi və bizdə rəsul var idi, onu da təbrik elədi. Elə ad günümüzü qeyd edib, sonra döyüş tapşırığını yerinə yetirməyə getdik və həmin gün gecədən səhərə, 4 noyabrdan səhəri 5 noyabra döyüş tapşırığını yerinə yetirərkən elə oldu ki, biz pusquya düşdük və həmin vaxtda bizim şəhidlərimiz, itkilərimiz, yaralarımız oldu. Birinci bizim yaralımız, bizim tam komandiri var idi, Leytenant Quliyev. Ağzından yaralanmışdı, ağzından snayper gülləsi girib buradan çıxmışdı, yanağından. Və sonra ilk şəhidimiz oldu, əsgər idi o. Ondan sonra bizim şəhid səfərbərliklə gedən Məmmədli Həsən şəhid xəbəri aldıq ki, şəhid oldu. Aramızda hər kəsin arasında 15-20 metrə məsafə var idi. Məsafə lazım idi, çünki artilleriya atışı gələndə, hər bir artilleriya atışı olanda, yəni biri var toplantı şəkildə, minamiyot atında artilleriya atışı gələndə hamını biri var məhv eləsin, biri də var məsafə saxlayırsan ki, özünü qorunmaqdan ötəri. Həm, bəli, həm dronlar da çəkilişlər olanda, yəni toplantı olanda görünür, amma ayrı-ayrı olanda görünmür. Bir yerdə sıf olmurduq ki, aralı olduq ki, bir-birimizdən məsafə saxlayıb ki, bir-birimizi qoruya bilək. Bir nəfərə görə 10 nəfər gedə bilər. Mən bir şey deyə bilərəm ki, Məmmədli Həsənə mən çox yaxın olmuşam. Yəni, qardaş kimi olmuşuq. Düzdür, mülkədə mənim dostlarım çox ola bilər, yaxın dostum ola bilər, amma müharibə dostluğu daha vacibdir. Müharibə dostluğu üstündür, mülkədəki olan dostluqdan daha da üstündür. Məmmədli Həsənin xatirəsi mənim üçün qalıb bir müəllim kimi, savadlı insan kimi. Biz bilmədiyimizi bizə danışırdı. Elə olurdu ki, daşı müharibə vaxtı
bəzi yəni televiziyaya baxa bilmirdi, məlumat ala bilmirdi. Məmmədli Həsəndən öyrənirdi ki, məsələn necə ola bilər, nətər ola bilər. Nə görürsən? Yəni bu hər şeydə yaxşı idi, danışırdı. Bəli, bəli, bəli. Məmmədli Həsən bir xasiyyəti var idi ki, ilk elə deyim ki, biz onu bilmirdik ki, bu müəllimdir. Məktəbdə işləyib. Bu müəllim müəllim danışanda biz uşaqlar gülürdük ki, müəllim müəllim danışır belə edir ora. Bu bizə deyəndə ki, mən özüm elə müəllim işləyirəm. Biz güldük ki, yaxşı da biz səni təriflədik, sən indi özün deyirsən ki, müəllim işləyirəm. Hər kəsdən də sonra bildik ki, yox, bu müəllim işləyir. Çox zarafatçı, çox gülən. Yəni çox zarafatları var idi. Yaxşı xatirələri var, zarafatları var. Axırıncı yadımdadır ki, Qubadlıdaydı, hələ Laçında döyüşə girməmişdik, getməmişdik. Mən üşürdüm. Mənə elə bir şey evdən tapılan palto gətirmişdi. Paltonu vermişdi, çalanı onu geyin, üşürsən. Mən elə onu geyinəndə döyüşə gedəndə sonra onu çıxartdım. Dedim Məmmədli Həsən, Həsən dedim ki, yəni mən bunu çıxardıram. İnşallah arxaya qaydanda, dala qaydanda, uğurla qaydanda mən bunu buradan götürüb evə aparacağam. O da elə oldu ki, yəni həmin o Laçında olan döyüşdən sonra bəzi hadisələr baş verdiyinə görə başqa cürə oldu. Məmmədova Afət, Həsənin bibisi. Həsən ailəmizdə bu uşaqların hamısından körp olub. Amma o bizim babamızın adını daşıyırdı deyin. Biz onu hamıdan böyük hesablayırdıq. Evdə hamı ona hörmətlə yanaşırdı. Özü çox şən uşağıydı, mehriban idi, şirin dilli idi. Hamının hörmətini saxlayırdı. Həsən birinci sinifə gedəndə atasını itirdi. O çox fərqli uşağıydı. Çox mehriban idi. Yaxşı oxuyurdu. Müəllimlərin hörmətini qazanmışdı. Məktəbi yaxşı, yüksək qutardı. O qutarandan sonra bir gün dedi ki, bibim, mən işimi vermək istəyirəm məktəbə. Dedim, ver. Getdi işini verdi bala. O, Odlar Yurdu Universitetinin Beynəlxalq Əlaqələr Fakültəsinə qəbul olundu. Amma dedi, mən ora getməyəcəm. Mən Bakı kimi yer, mən oranı tanımıram, mən ora gedə bilmərəm. Dedim, ayə sən ən yüksək məktəbə qəbul olubsan, sən nə tərk etmirsən? Dedi, yox, bibi, mən oraya gedə bilmərəm. Mən bir gün gələndə gördü ki, veş hazırlamışam. Dedi, bibi, bu nədir? Dedim, gedir, məktəbə gedəcəksən. Getdik, o məktəbdə də bala bu çox gözəl oxudu, çox yaxşı oxudu. Çünki məktəbi yaxşı fərqlənmə ilə qutarmışdı. Orada da yaxşı oxudu. Diplomunda qiymətləri var, hamısı yüksəkdir. O gəldi kəndimizə, məktəbdə müəllim işlədi. 2 il müəllim işlədi. 21 sentyabrda Həsən çağırışla hərbiyə getdi. Səhər-səhər evə deməmiş, evə xəbər verməmiş, hərbiyə gedib. Gəldik, Həsəni tapmadıq. Özü könüllü yazılmışdı, yoxsa səfərbərliklə çağırıblar, oradan da gedi vay bala. Hə, bu 21 sentyabrda getdi. 27-sində də müharibə başladı, müharibəyə getdi. Müharibənin Qubadlı, Laçın, Cəbrail döyüşlərində iştirak elədi. Axırıncı Laçında, Laçın koridorunda orada döyüşüb, orada şəhid olubdu. Biz bunun dedik ki, bəs bu uşaqdan 27-si, 3-ü zəng eləyibdi evə. Amma 3-ündən sonra zəh gəlmədi. Zəh gəlməyəndə nəsə elə bir günə ki, ürəyimizdən bir sızıltı qovdu. Həsəndən zəh gəlmir. O heç vaxtı bizi elə intizarda qoymazdı. Tez-tez zəng eləyirdi. Amma zəh gəlmədi, dayandı zəh. Nəsə, pis olduq. Başına dedim, abala, zəng elə komandirinə görək bu uşaq yoxdur. Bundan xəbər yoxdur, bu nə olan şeydir? Zəng elədi, soruşdu. O dedi ki, bu
şehit olubdu. Mən inanmadım. Üç dəfə Füzuliyə getdik, üçüncü də Həsənin bizə şəhid verdilər. Gətirdik torpağa dəfn elədik. Ayın üçündə zəng eləyib, biz evdə olmamışıq, mən 27-si danışmışam Həsənlə. Amma üçündə zəng eləyib, başısından, qardaşından evdən danışıb, üçündən sonra zəng gəlməyibdi. Axırıncı danışığım mənim demişəm ki, ay Həsən, ay bala, haradasan, niyə zəng eləmişsən? Dedi, bibi, artıq müharibə yekunlaşır, biz qalib gəldik, qələbə bizləndir, hamıya salam söylə, artıq müharibə qutarır, qələbə bizimləndir. Bax, axırıncı sözü bu olur. Müharibə amansızdır, hamıda ağrı, itki, zərbə vurubdur. Mən nə deyə bilərəm, ay qızım? Nə deyə bilərəm? Azərbaycanın bütövlüyü uğrunda hər nə, zulüm, zəhmət, ağır yollar, hamısı onun uğrunda olub. O bayraq uğrunda. O mənə deyirdi ki, bibi müharibə olsa, mən bayrağı mən sancacam. O bayrağa, vətənə çox bağlı oğluydu. Elmir Əliyev, Həsənin dostu, dostu demək olmaz, yəni qardaşı. Həsən bizə dost yox, qardaş olub. Həsən çox xatirələri var Həsənin. Yəni o insanla, yəni necə deyim, danışmaqla bitməz. Yəni Həsəndən danışmaqla bitməz. Balacasından tutmuş böyüyünə kimi hər kəsin yanında hörmət qazanan oğlan olub. Həsən qardaşımız özü döyüşlərə qatıldı 21 günü. Döyüşlərə qatıldı. Döyüşlərə qatılmamışdan əvvəl İyulda gedən döyüşlərdə, Tovuz istiqamətində gedən döyüşlərdə həmişə döyüşləri izləyirdi, narahat olurdu. Bir sözü var idi, deyirdi ki, hər şey yaxşı olacaq. Həmişə o sözü deyirdi, hər şey yaxşı olacaq. Sentyabr ayında döyüşlərə qatılanda Füzuli istiqamətində, Cəbrayılın alınmasında, Qubadlının alınmasında güclü döyüşləri, şücayəti, böyük şücayəti olub. Həsən qardaşımız zəh vurmuşdu, bizimlə əlaqə saxladı, zəh vurarkən danışdıq, halını, əhvalını soruşduq, dedi, hər şey yaxşıdır, narahat olmayın. Evdəkilərə çoxlu salam deyin, evdəkilərə deyin, narahat olmasın. Yəni, əlaqə saxlayırdıq, ara sıra bizlə də, qardaşlarla da hər birinə əlaqə saxlayırdı. Yəni, belə Həsənlə danışmaqla bitməz. Həsən bizim fəxrimizdir, bizim başımızın ucalığıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xatirələr çoxdur. Həsənlə demək olar ki, yəni uşaqlıqdan böyüyə kimi, yəni çox xatirələrimiz var. Xatirələri sadəcə danışdıqca insan bir təhər olur. Ona görə onun xatirələrini, yəni necə deyim? Yəni xatirələri odur ki, onun xatirələri çoxdur. Xatirələrini yəni danışa bilmirəm. Şəhidlik xəbəri ayın 4-ü, 5-inə keçən günü Həsən qardaşımız Laçın istiqamətində döyüşə giriblər erməni səngərinə. Ayın 3-ü günü zəng vurub, 3-ündən sonra evdən əlaqə saxlamayıb. Şəhidlik xəbəri biz bilmirdik, ayın 5-i bizim qardaşımız şəhid olub. Onun, necə deyim, döyüş yoldaşlarını tapdıq, onlarla əlaqə saxladıq. Nasibət yaratdıq, döyüş yoldaşları dedi ki, yəni bizim, biz Həsən cilinlə bir yerdə olmuşuq, Həsən yəni biz yaralanmışıq, qospitaldayıq. Həsəndən yəni xəbər yox idi. Biz Həsəndən bir xoş xəbər, xeyir xəbər gözləyirdik ki, qardaşımız zəng vursun, o ümidlə, o arzularla yaşayırdıq. Həsəndən xəbər yox idi. Həsən 5-i günüsü Laçında erməni səngərini tutublar, erməni səngərində olublar. 5-i günü səhərə yaxın erməni səngərində yəni minamiyyatlar düşüb, sınariyyatlar düşüb. Qardaşımız erməni səngərində olub. 4-5 nəfər olublar erməni səngərində. Həmin yerdə də şəhadətə yüksəlib, şəhadətə ucalıb qardaşımız erməni səngərində. Allah bütün şəhidlərimizə, cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Bu qədər şəhid analarının, şəhid ailələrinin əllərindən öpürəm. Samux rayon Çonabdallı kəs sakini Məmməd Vanahidə Fəxrəddin qızı. Məmmədli Həsən şəhid, qəhrəman oğlunun bibisi. Həsən çox mərd, çox təvazükar, çox zirək bir uşaq idi. Hələ körpə yaşlarından o idmanı çox sevirdi. Çevik hərəkətlər onda tez diqqətə çarpırdı.
O orta məktəbi qutardıqdan sonra Odlar Yurdu Universitetinə qəbul olundu. Odlar Yurdu Universitetini ləyaqətlə bitirərək diplomunu alıb cəbhəyə Ağcabədi istiqamətində hərbi xidmətini başa vurdu. Qayıtdıqdan sonra Çonabdalı kənd orta məktəbində direktor müavini vəzifəsində çalışdı. Müharibə başlayan günü, başlamamışdan qabaq 21 sentyabrda vətənin harayına qoşuldu və könüllü olaraq cəbhəyə getdi. Ləyaqətlə vuruşaraq Cəbrayıl, Qubatlı, Laçın istiqamətdə, Murov dağında, o istiqamətlərdəki döyüşlərdə, Füzulidə döyüşlərdə də iştirak elədi. Öz döyüş yoldaşlarının danışdığına görə, söylədiklərinə görə Həsən həməşə fərqlənirdi. O, heç nədən qorxmadan, gözünü qırpmadan bütün cəbhələrdə, cəbhə boyu döyüşlərdə iştirak eləyirdi. Laçın istiqamətində gedən döyüşlərdə qəhrəmancasına Güləbir yaxınlığındakı yüksəklikdə şəhid oldu. Bayrağı aparıb sancanda orada. Aparıb bayrağı daş yığıb bayrağın qıraqlarına. Elə orada da vurublar. Saatlıdan olan... Ama bayrağı sancıb. Bayrağı sancıb. Hansı istiqamət? Harada sancıb bayrağı? Güləbir. Döyüş yoldaşı olan Saatlı rayon sakini, müəllim Xalid Nəciyev Həsənin şəhid olduğunu görüb, irəli çıxaraq iki dənə də əskər götürüb həmən istiqamətə gedir. O istiqamətdə Xalid qəhrəmancasına orada şəhid olur, Həsənin yanında. İki müəllim, iki qardaş, ikisi də bir yerdə şəhid olurlar orada. Mən hörmətli prezidentimizdən, Mehriban xanımdan artıq dərəcədə xahiş edirəm. O müəllim adını o məktəbdə qoyub getdiyinə görə öz işini, öz sənətini, öz şirin canını vətən uğrunda qanunu verdiyi üçün o məktəbə onun adının əbədiləşdirilməsi üçün o işlədiyi məktəbə, qutardığı məktəbə adının verilməsini xahiş edirəm. Ümid varam ki, prezident mənim bu səsimi eşidəcəkdir. Bələdiyyə bizə yaxın gəlmir. Bələdiyyə gəlir, icra nümayəndəsi. İcra nümayəndəsini görmürük. İcra nümayəndəsi bizi görəndə qaçır. Çünki o aparıbdır, onu məktəbdən çağırıb. Ona görə bizə yaxın gəlmir. Amma başçı da söz verdi qəbristanlıqdakı bulaq tikdirəcəm. Amma günü bugünkü günə kimi heç tikilmir. Hələ tikilmir. Amma bələdiyyə maraqlanır deyirsiniz. Bələdiyyə maraqlanır. Getmişik özümüz, özünün qrup yoldaşları, oxuduğu məktəbin dostları, yoldaşları oradan təşəbbüs göstəriblər ki, onun adına bulaq tikdirməyi öz boynlarına, öz öhdələrinə götürüblər. İndi bu donaq görə qalıblar. Bələdiyyə kömək eləyib, yer verib, sağ olsun. İndi tikiləcəkdir bulaqda. Məmmədov Lətif, Həsənin qohumuyam həm də dost idi. Müharibə başlamamışdan əvvəl 21 sentyabrda səfərbəliyə çağırıldıq və buradan avtobuslara mindik, Gəncə şəhərini deyə gülə-gülə yolla getdik. Sonra ayın 25-ci sentyabrın, elə mən başqa istiqamətə bölündüm, axırıncı dəfə Həsəndən görüşməyim zorunda oldu. Və qucaqladı bir dəmə, dedi inşallah hər şey yaxşı olacaq, qayıdıb yenə sağ-salamat gəlib görüşərik. Amma çox təəssüf qismət olmadı ona. Bir yerdə getmişsiniz? Bəli, bir yerdə getmişik. Yəni, bir avtobusda getmişsiniz? Bəli, yəni o avtobusda gedən bütün oğullarımız hamısı deyib gülə-gülə getdi. Yəni, elə bir ki, nətər deyim, Allah Teala elə bir onların ürəyində bir dənə rahatlıq bəxş eləmişdi. Heç kim, yəni gözündə qorxu söhbəti yox idi. Hamı deyə gülə-gülə getdi. Bəs siz şəhid xəbərinin alanda döyüşdə idiniz? Bəli, mən hələ xidmətdə idim. Noyabrın 6-sı günü xəbərim olub mənim. Evlə danışanda dedilər ki, bəs Həsən şəhid olub. Ondan sonra mən də bildim. Xatirələr çoxdur. Ağırdı mənim üçün danışmaq. Heç sənə əlavə edə bilməyəm. Dayım həmişə mehriban idi. O çox gözəl dayıdı. Mən onu çox istəyirdim.
Həmişə bizi gələndə, işdən qaydanda bizim mağazinə apardı. Onu mən çox istəyirdim. Ən çox atamdan, anamdan çox onu çox istəyirəm. Çünki o mənim gözümün işığı olubdur. O mənim ürəyimdə yaşayır. Şəhidlər olmaz, vətən bölünməz. Sinə gəlib dünyanın payızına, qışına, həmişə qərq olubdur. Gül çiçək yağışına, şəhidlər xiyabanı, Məmməd Əmin Amalı, Əhməd Cavad şeiridir. Vətəni sevənlərin əbədi and yeridir. Şəhidlər xiyabanı, məzarlar yaxın, məzarlar yan-yanadır. Övladları ağ deyən müdrik anadır. Şəhidlər xiyabanı, yurduma göz dikanı, etirazımdır mənə. Heç zaman pozulmaya alın yazımdır mənim. Şəhidlər xiyabanı. Bütün şəhidlərimizin qarşında içində də daim Məmmədli Həsən Qəhrəman oğlu olmaqla qarşınızda baş əyirəm. Yeriniz cənnət olsun.